Yoxuşlarımı yoxlamaqdan başlayaq. Aydın. Burada. Səbinə. Burada. Nurlan. Burada. Rüstəm. Burada. Kübra. Kübra. Burada. Ecin. Salam Ali, burada. Salam. Aliyev Ali. Burada. Aliyev Mikail. Mano Ali. Burada. İsmail Afidan. Burada. Daha da burada. Apple Office. Amir. Burada. Leman. Meherli Fidan. Da. Aynur. Bizdeyiz. Noy. Burada. Güzeli. Ben zaten hazırım. Aydan. Burada. Rüstem var. Burada. Şamil. Burada. İsmail. Burada. Sevinç. Burada. Rahim Rüstem. Rahim Rüstem. Dərsdə iştirak eləməyənlər adlı bir dərək etmələ deyək. Əliyev, Mikayıl, Abdülhafiz, Ləman, Mirzəliyev, Nurəlzad. Kim buradadır? Mən buradayım. Kimdir burada olan? Rüstəm və Nəzrin. Rüstəm Ova Nəzrin buradadır biləm. Nuray Azadə Nəzrin yoxdur. Deməldim. Mənim rəhimli Rüstəmlə buradadır. Demək, klasik Alman fəlsəfəsindən bugünkü ikinci mühazirəmizin mövzusu artıq bilavasitə klasik Alman filosofların həyatlarına, yaradıcılıqlarına başlayacaq. İlk olaraq bunu Kant'dan etməyə başlayacaq. Kant'ın yaradıcılığı ilə tanışlığa artıq başlayırıq. Bugünkü mövzumuz Kant'ın həyatını və yaradıcılığını əks etdirir. Demək qeyd edə bilərik ki, ümumiyyətlə, klasik Alman fəlsəfəsini xatırlayırsa, keçən dərslərin nümayəndələrinin adını sayanda, sadalayanda biz, demək, 5 şəxsin adını məhz klasik Alman fəlsəfəsinin nümayəndəsi qismində çəkdik. Bunlar Immanuel Kant, Hegel, Fichte, Schelling və Feuerbachdır. Və bugün məhz Kantla bilavasitə klasik Alman fəlsəfəsini öyrənilməsini artıq addım atacaq. Amma bir haşiyə sırf qeyd eləmək lazımdır ki, baxmayaraq ki, biz klasik Alman fəlsəfəsinin banisi qismində
Kant'ın adını vurgulamaqla bu prosesə başlayırıq. Buna rəğmən bir sıra fəlsəfə tarixçiləri klassik Alman fəlsəfəsinin nümayəndələri haqqında danışarkən bura yalnız 5 filosof yox, həmçinin Johann Herder'i də aid edirlər. Herder xronoloji ardıcılıqla baxsaq, yəni tarix olaraq baxsaq, bir qədər daha öncə yaşayıb və onu bəzi tarixçilər belə deyək, marxisti kimi vurğulayırlar, bəzi tarixçilər ümumiyyətlə tarix fəlsəfəsi nümayəndəsi kimi vurğulayırlar. Bəziləri tam bir filosof kimi vurğulayırlar. Həmçinin Lessing'in adını çəkmək olar, Hötenin adını çəkmək olar. Yəni bu şəxslərin hər biri ayrı-ayrılıqda müxtəlif fəlsəfə tarixçiləri tərəfindən klassik Alman fəlsəfəsinin nümayəndəsi qismində çəkilir. Lakin biz onları bilavasitə klassik Alman fəlsəfəsinin nümayəndələri yox, onların yaradıcılığının klassik Alman fəlsəfəsinin formalaşmasına səbəb olması baxımından önəm kəsb elədiyini vurğulasaq daha doğru olar. Bəs nəyə görə ümumiyyətlə Almaniyada fəlsəfə birdən-birə bu cür inkişaf etməyə başlayır? Axı biz nə antik Yunan fəlsəfəsində, nə orta əsrlər fəlsəfəsində, nə yeni dövr fəlsəfəsində çoxlu sayda Alman filosofu haqqında danışmamışıq. Yəni bir və yaxud iki filosof, Alman filosofun adını seçə bilərik. Orta əsrlər yeni dövrdə ki, bu filosoflar həqiqətən də öz yaradıcılıqları ilə ortaya maraqlı ideyalar irəli sürə bilmişdilər. Və bu baxımdan qeyd etmək lazımdır ki, Almaniyada 18-ci əsrdə önəmli dəyişikliklər baş verir. Və məhz bu hadisələr öz növbəsində Alman cəmiyyətində fəlsəfənin inkişafına təkan verir. Bu hadisələrin yaranması isə Almaniyada baş verən ilk növbədə iqtisadi dəyişikliklərlə bağlıdır. Yəni Alman cəmiyyətində feodalizm tədricən yavaş-yavaş öz gücünü itirməyə başlayır və tədricən geniş müzakirələr aparılmağa başlayır və feodalist cəmiyyət bu belə deyək, müzakirələrin qarşısını almaqda çətinlik çəkir. Həmçinin Almaniyada, yəni bizim bugün bildiyimiz, bizə məlum olan Almaniya həmin dövrdə yox idi. Bugünkü Almaniya ərazisində bir sıra xırda-xırda dövlətlər mövcuddur. Və eyni zamanda yəni həmin dövrdə Avstriya fəlsəfi ideyalarında biz Alman fəlsəfəsi üçün tərkib səs kimi vurğulaya bilərik. Çünki eyni dildə, eyni mədəniyyətin nümayəndələri olaraq çıxış edirdilər. Yəni Avstriya-Macaristan imperiyası, Weimar Respublikası, eyni zamanda Prusiya krallığı və digər ən çoxlu sayda müxtəlif dövlətlər var idi ki, 18-19-cu əsrlərdə yəni bu ərazilərdə mövcud olmuşlar və özlüyündə, yəni hər birinin özünün fərqli mədəniyyəti vardı. Və 1755-ci ildə əgər qayıtsaq, məhz 1755-ci ildə Almaniyada iki, belə deyək, təqdirə layiq hadisə baş verir ki, məhz bu hadisələr ölkənin uzun həyat, uzun mənəvi həyatında mı, uzun mədəni həyatında mı bir, belə deyək, ilk addım rolunu oynayırlar. Yəni bu iki hadisə hansıydı? İlk növbədə yeni bir kitab yaranır 1755-ci ildə. Tarixin ümumi təbii, daha doğrusu təbiətin ümumi təbii tarixi və səma nəzəriyyəsi və eyni zamanda demək, Miss Sarah Sampson's piyesinin teatrda tamaşaya qoyulması baş verir 1755-ci ildə. Bu birinci kitab ümumi təbii səma nəzəriyyəsi kitabı. Bu 1755-ci ildə Königsberg'də yaşayan və həmin dövrə qədər heç kimə məlum olmayan bir adam tərəfindən yazılır, Immanuel Kant tərəfindən. Və Immanuel Kant özünün müəllifliyini xüsusi bir belə deyək, sirrə sevirmir. Yəni həmin dövrdə insanların belə deyək, səma haqqında, astronomiya haqqında danışması bir qədər problemli məsələ idi. Nəyə görə? Çünki hələ də kilsənin elm üzərində hökmranlığı davam edirdi. Hələ də kilsə bir çox məsələlərdə müəyyənedici amir rolunu oynayırdı və bu səbəbdən də yəni belə deyək, elmlə bağlı olan nüanslarda öz hökmranlığını qorumağa cəhd göstərirdi. Lakin Kant yəni öz müəllifliyini dediyimiz kimi gizlətmir və Kant həmin bu əsərdə elə bir iddia, elə bir hipotez, elmi fərziyyə irəli sürür ki, demək, günəş sisteminin təbii formalaşmasını vurğulayır. Yəni bildirir ki, günəş sistemi təbiətdə baş verən proses, yəni kosmosda baş verən təbii proseslərin nəticəsi kimi yaranıb və o cümlədən də
ulduz dünyalarının, yəni bir sıra ulduzların yaranmasının və inkişafının məhvinin qaydaları haqqında məsələlərə dair də öz fikrini bildirir. Və Kant'a qədər belə bir baxış hökmran idi ki, Alman və ümumiyyətlə qeyri-Alman elmində bu baxışa görə hesab olunurdu ki, tarix ümumiyyətlə zamandan kənardadır. Yəni zamanla tarix ayrı-ayrı anlayışlardır və xüsusən də təbiətin tarixi, təbiətin belə deyək, necə yaranması bu zamanla əlaqəli deyil. Yəni birdən-birə Tanrı bu dünyanı yaradıb bir anda və hər şey məhz indi gördüyümüz kimi mövcud olmağa başlayıb. Və Friedrich Engels bizim daha sonra, yəni tez-tez daha doğrusu statlar gətirəcəyimiz kitabında Ludwig Feuerbach və klassik Alman fəlsəfəsinin sonu əsərində belə bir məqam vurulur ki, bizim təsəvvürümüzdə belə deyək, bu Kant'ın bu metafizik düşüncə tərzinə uyğun şəkildə olsa belə atdığı bu addım buzun qırılması yönündə atılan buzun qırılması üçün vurulan birinci zərbə idi. Yəni həmin dövrki mədəniyyətin irəliyə doğru getməsi üçün, fəlsəfə fikrin irəliyə doğru getməsi üçün atılan bir addım idi. İkinci məsələ 1755-ci ildə baş verən, yəni birinci hadisə bu idi. İkinci hadisə isə demək, Lessing'in Miss Sarah Sampson piyesinin teatra qoyulması idi. Frankfurt şəhərində demək, artıq səhnəyə qoyulur bu və ilk dəfə Alman teatrının səhnəsində yeni personajlar peyda olur, adi insanlar. Buna qədər bir qayda olaraq, ümumiyyətlə teatr həmin ərəfədə ancaq faciədən ibarət idi. Yəni komik teatr ciddi alan insanlar yox idi. Yəni komik teatrlar uzaqbaşı qastrol səfərləri edə müxtəlif yerlərdə gəzə-gəzə sirk kimi və yaxud bəzən elə sirklərin tərkibində nələrsə göstərirdilər. Və teatr bir qayda olaraq əsasən faciələrdən ibarət idi. Yəni xüsusən Shakespeare-in sayəsində bu ənənə möhkəmlənmişdi Avropada. Və buna qədər isə, yəni həm bu faciəyə qədər, həm bu piyesə qədər bir qayda olaraq səhnədə oynanılan əsərlərin qəhrəmanları varlı şəxslər idi və yaxud da ki, qədim mifologiyadan olan şəxslər idi, tarixdən olan şəxslər idi, dünya tarixinin böyük görkəmli şəxsiyyətləri idi. Yəni, belə deyək də, adi insanlar heç vaxt teatr qəhrəmanları olmurlar, teatr əsərlərinin qəhrəmanları olmurlar. Onlar yalnız, yəni orada yalnız dediyimiz kimi, böyük, tanınmış, məşhur, varlı adamların obrazlarını canlandırdılar. Və Lessing bu mənada adi qızın ölümü səhnəsi ilə, yəni adi bir bürgerin qızının ölümü səhnəsi ilə yəni bir faciə yaradır bundan və göstərir ki, bir aristokrat, bahalı, varlı ailədən olan bir aristokrat o qızı necə aldadır, ondan necə istifadə edir. Yəni, adi bir insanın faciəsini göstərir əslində və həmin dövrsün bu görməmiş bir hadisə idi ki, bu hadisə də yəni, Alman millətinə, Alman xalqına çox böyük ölçüdə təsir göstərir. Və hər iki hadisənin məhz Prusiya ərazisində, yəni o dediyimiz müxtəlif sayda olan Alman dövlətləri arasında məhz Prusiyada baş verməsi xüsusən maraqlıdır və gənc bir krallıq idi, yəni Prusiya krallığı həmin dövrdə və özünü daha çox hərbi bir bastion kimi, hərbi bir belə deyək, ərazi kimi göstərməyə çalışırdı. Öz sərhədlərini zor gücünə, silah gücünə genişləndirməyə çalışırdı və Prusiya ordusu öz sayına görə Avropanın artıq 4-cü ordusu idi. Baxmayaraq ki, əhalinin sayına görə 13-cü yer tuturdu. Yəni, əhalinin böyük əksəriyyəti orduya cəlb olmuşdu. Buna baxmayaraq, Prusiyanı yalnız kazarma dövləti kimi qiymətləndirmək də düzgün deyil və amma qeyd eləmək də lazımdır ki, haqlı olaraq bu krallığın rəhbəri 1-ci Friedrich artıq yəni öz krallığına məhz bir kazarma kimi baxırdı. Amma onun əvəzi 2-ci Friedrich isə hadisələrin axarını dəyişdirir və kazarma kimi qiymətləndirə biləcəyimiz həmin bu dövlət inkişaf etməyə başlayır və Elmlər Akademiyasının da Avropada ən güclü olduğu dövlətlərdən birinə çevrilir.
Ve Friedrich Engels 18. əsrdə Almanya'nın geride kalmışlığı hakkında yazarken yine de həmin o əsərdə Ludwig Feuerbach ve klasik Alman fəlsəfəsinin son əsərində belə bir məqama toxunur ki, həmin dövrdə həyat əlamətləri cəmi iki sahədə özünü göstərirdi. Birincisi bunun hərbi sahəydi, hərbi incə sənətidir, hərbi sənətidir və ikincisi isə ədəbiyyat, fəlsəfə və elmi tədqiqatlarıdır. 1700-cü ildə var-var vəziyyətində olan bir dövlət, bir cəmiyyət 1750-ci ildə, 50-ci illərdə Lessing'i və Kant'ı yaradır. Və bu da əlbəttə ki, ilk növbədə baş verən maddi dəyişikliklərlə bağlıdır. Həmişə dediyimiz kimi, fəlsəfə öz dövrünün ruhunu əks etdirir. Yəni, əgər 1. Friedrich'in dövründə Almanya yalnız kazarma idisə və kazarmadan başqa heç bir belə deyək, Avropa üçün əhəmiyyət, Avropa üçün yox, yəni öz cəmiyyəti üçün əhəmiyyət kəsb eləmirdisə, 1750-ci ildə artıq 2. Friedrich'in dövründə baş verən dəyişikliklər sayəsində Almaniyada hərbi sənətlə yanaşı, mədəniyyət, incəsənət, fəlsəfə, elm də inkişaf edir və bunun da nəticəsi kimi 1755-ci ildə sadaladığımız həmin o əlamətlər hadisə, demək, Kant'ın və Lessing'in, belə deyək, birinin kitabının çapdan çıxması, birinin isə piyesinin tamaşaya qoyulması baş verir. Və Lessing və Kant həmin o marifçilik dönəminin, marifçilik dövrünün ən yəqin ki, parlaq nümayəndələri sayılə bilərlər. Bir qayda olaraq, marifçilik termini ilə, yəni gəlin bu barədə danışaq. Bunu yəni ona görə danışaq ki, Kantın birdən-birə vakumda yaranmadığını başa düşək. Yəni, klasik Alman fəlsəfəsi hansısa bir, belə deyək, anın içində hansısa bir və yaxud iki ilin içində yaranmıyor. Bu anlayışın, bu filosofların, bu fikir müstəvisinin yaranması üçün müəyyən bir zaman keçirdir. Biz bununla tanış oluruq, olmalıyıq ilk növbədə. Və marifçilik də bu fəlsəfi istiqamətin və yaxud da ki, fəlsəfi ideyaların yaranmasında ən böyük rollardan birini oynamışdır. Amma marifçilik yenə də nə nəzərdə tutulur? Bizim beynimizdə bununla bağlı konkret bir fikir yoxdur. Sadəcə belə başa düşür ki, oxumaqla, yazmaqla, öyrənməklə bağlı bir şeydir. Gəlin aydınlıq gətirək buna da görə. Marifçilik nə deməkdir? Və marifçilik termini altında bir qayda olaraq hər hansı bir ölkənin tarixinin, mədəniyyətinin inkişafındakı zəruri olan bir mərhələ nəzərdə tutur ki, həmin bu mərhələdə feodal həyat tərzi ilə vidalaşma baş tutur və yeni ictimai quruluşun yaradılması uğrunda addımlar atılır. Yəni, bir də təkrarlayaq ki, biz Avropada marsili haqqında danışanda sadəcə oxumağın, yazmağın, cəmiyyətin cəhalətinin aradan qaldırılması yönündə aparılan mübarizəni nəzərdə tutmuruq. Bilavasitə marsili dönəmi özlüyündə mədəniyyət inkişafının elə bir mərhələsini nəzərdə tutur ki, bu inkişafın məqsədi məhz həmin o dövr üçün insanların belə deyək, istismarının əsasında dayanan feodalizm cəmiyyətinin aradan qaldırılması feodal həyat tərzinə son qoyulması idi. Almaniya üçün intibah dövrünü, daha doğrusu marifçilik dövrünü biz 18-ci əsr olaraq vurğulaya bilərik. Və Alman marifçiliyinin də əsas məqsədi, əsas çağırışı, lozunqu belə səslənirdi: xalq üçün mədəniyyət. Və artıq marifçilər bir qayda olaraq apardıqları mübarizədə müxtəlif stereotiplərə, fanatizmə, cəhalətə, dözümsüzlüyə, xalqın din vasitəsilə, xalqın siyasət vasitəsilə, siyasətçilərin çıxışları vasitəsilə aldadılmasına qarşı çıxış edirdilər. Yəni, xalqı bu məsələlərdən ayırtmağa çalışırdılar. Biz xatırlayırsa, keçən semestrdə sosial fəlsəfədən keçdiyimiz fənlərdən biri də, mövzulardan biri də adlanırdı insan birliyinin formaları. Burada yenə bir haşiyyə çıxma məcburiyyətindəyik danışdığımızın, yəni bundan sonra danışdıqlarımızda bu ifadəni hər dəfə təkrar-təkrar izah edəməmək üçün xalq və millət anlayışları arasında əsas fərq nədən ibarətdir? Bunu kimsə deyə bilər aranızda? Xalq və millət anlayışları arasında əsas fərq. Demək, insan birliyinin müxtəlif formalarına nəzər salsaq tarix üzrə görə bilərik ki, ibtidaizmə quruluşu üçün spesifik olan insan birliyi formaları ən qədim dövrdə genişlənmiş ailədir. Yəni, insan birliyinin ən qədim forması odur. Ondan sonra qəbilə, tayfa kimi insan birliyi növləri gəlir. Və quldarlığın yaranması ilə
ilk dəfə xalq anlayışı ortaya çıxır. Xalq anlayışı müəyyən bir dövlətin ərazisində yaşayan müxtəlif birliklərin belə deyək, məcmusu kimi xarakterizə edə bildiyimiz bir anlayışdır. Və xalqların müxtəlif anlayışları ola bilər, xalqlar dağınıq ola bilərlər, müxtəlif ərazilərdə yaşaya bilərlər. Yəni, belə deyək, vahid, xüsusi bir vahidliyi ilə fərqləndirə bilmərik xalq anlayışını. Və eyni zamanda feodalizm dövrü üçün də xalq anlayışı spesifikdir. Nəyə görə? Bir çox adam feodalizm dövrünü düzgün başa düşmür. Yəni, feodalizm dövründə feodal dövlətin əsas, belə deyək, subyektlərindən biridir. Və feodal suveren idi, yəni asılılığı, suveren azad deməkdir, yəni azad idi, asılılığı xüsusi şəkildə yox idi və öz ərazisində baş verən bütün hadisələrə görə məsuliyyət onun üzərindəydi. Yəni dövlət gəlib deyə bilməz ki, bu kəndlini öldürmə, bu kəndliyinə belə davran, bu kəndliyə sən filan cür şərait yaratmalısan və s. Bunların heç biri yox idi və feodal mütləq hökmran idi öz ərazisində. Və feodalizm dövründə də bu səbəbdən biz xalq anlayışı haqqında danışırıq. Amma kapitalizmin yaranması ilə isə artıq xalq anlayışı millət anlayışı ilə əvəz olunur. Millət anlayışının fərqi nədir xalq anlayışının? Millət anlayışı vahid bir iqtisadi modellə birləşdirilmiş, müəyyən bir ərazidə yaşayan, müəyyən bir danışıq dili olan, mədəniyyət birliyi olan insanların toplusudur. Yəni, millət anlayışı artıq daha çox sayda insanın ifadə olunduğu bir anlayışdır. Və kapitalizmdə məhz millət anlayışı haqqında danışırıq. Nəyə görə? Çünki, misal üçün, Azərbaycanda, Rusiyada, İtaliyada, Fransada yaşayan insanlar hamısı eyni anda kapitalizm quruluşunda yaşayırlar. Yəni, misal üçün, Sibirdə insanlar iqtisadizma quruluşunda yaşamırlar 18-ci əsrdə olduğu kimi və yaxud da ki, Saxa Yakutiyanı götürək. Yəni, quldarlıq elementləri belə mövcud idi, hətta 20-ci əsrin əvvəllərində həmin ərazilərdə və yaxud da ki, digər dünyanın, yəni digər inkişaf etməmiş ərazilərini nəzərdə götürsək, Afrika mı olsun, Latin Amerika ölkələri mi olsun, yəni və yaxud da ki, Cənub Şərq Asiya ölkələri olsun, yəni həm 18-19-cu əsrlərdə bu ölkələrdə mövcud olan quruluş heç də həmişə kapitalizm deyildi və buna görə də xalq anlayışı haqqında danışırıq. Biz də 18-ci əsr Almaniyası haqqında danışanda burada feodalizm hələ ki tam şəkildə aradan qaldırılmamışdı. Feodalizmin Almaniyada aradan qaldırılması 1848-1850-ci inqilablarından sonra baş verən bir hadisə tamamilə, yəni bütün miqyasda. Və yəni xalq millət anlayışları arasında əsas fərq bundan ibarətdir. Bəli, bu günləri Azərbaycan dilli ədəbiyyatlarda çoxlu sayda Azərbaycan xalqı ifadəsi var. Bu artıq başqa bir siyasi nüanslarla bağlı olan məsələlərdir ki, Azərbaycan fəlsəfəsi tarixində müasir dövrə gəlib çatanda bu məqama da Azərbaycançılıq ideyası haqqında danışanda toxunacaq. Və Alman maarifçiliyinin dediyimiz kimi məqsədi xalq üçün belə deyək, xalqı maarifləndirməkdən ibarət, xalq üçün mədəniyyət anlayışını özündə ehtiva edirdi. Və bu anlayış özündə dediyimiz kimi məhz cəhalətlə, fanatizmlə, xalqın aldadılmasıyla mübarizəni özündə ehtiva edirdi. Və Alman maarifçiləri bir qayda olaraq özlərini ağıl misionerləri kimi insanların gözünü təbiətə, elmə, həqiqətə açmağa çalışan misionerlər kimi qiymətləndirilir. Misionerlər, bilmirsinizsə, bu da xristiyanlıqla əlaqədar olaraq ortaya çıxmış bir anlayışdır. Yəni, İsa Məsihin ölümündən sonra onun həvariləri, onun davamçıları, şagirdləri, hərəsi demək, Roma imperiyasının və onun hüdudlarının kənarında olan ərazilərə yollanırlar və xristiyan dinini yaymağa cəhd göstərirlər. Yəni, belə deyək, öz həyatlarını bu üçə həsr edirlər. Misioner olurlar, misiya daşıyırlar. Misiyanı daşıyıcısını sevirlər. Ona görə bunlara misioner deyirlər. Və Alman maarifçiləri özlərini bu formada qiymətləndirdilər. Ona görə onlar yəni heç nədən çəkinmədən, dövlətin repressiyalarından və s. çəkinmədən bu ideyaları xalqın arasına daşıyırlar və ölkədə hakimiyyətin dəyişməsi, 2-ci Fridrixin gəlməsi isə bunun üçün mənbit zəmin yaradır. Və həmin bu dövrdə belə deyək, Renesans dövründə mövcud olan azad şəxsiyyət atribut, azad şəxsiyyət obrazı, azad şəxsiyyət idealı yenidən maarifçilik dövründə bir Alman xalqının maarifləndirilməsi yönündə bir belə deyək, stimula çevrilir. Və maarifçilər qarşılarına belə bir məqsəd qoyurlar ki, insanlar sadəcə özləri haqqında düşünməyi öyrənməməlidirlər. İnsanlar həmçinin başqaları haqqında və özlərinin
cəmiyyətdəki yeri haqqında düşünməyi bacarmalıdır. Çünki insan cəmiyyətdəki yeri haqqında düşəndə bir qayda olaraq, yəni yenə dediyimiz kimi həmişə bu söz istifadə edirik, ifadəni istifadə edirik, vaxtında yaşamır. Yəni cəmiyyətdə yaşayırsansə, cəmiyyətdə əgər sənin yerinin yaxşı olmağını istəyirsənsə, bunu və bunun cəmiyyətin qaydaları daxilində baş verməsini istəyirsənsə, təbii olaraq yaşadığın cəmiyyətin də dəyişilməsi üçün nələrsə eləməlisən və bu baxımdan da həmin dövrdə Alman marksistləri məhz bu idealları təbliğ edirdilər. Yəni baxmayaraq ki, intibah dövründən götürmüşdülər həmin o azad şəxsiyyət idealını, amma onu dediyimiz kimi ictimai nöqteyi nəzərdən şərh etməyə çalışırdılar. Və burada tədricən sosiallıq haqqında ideyada geniş şəkildə təbliğ olunmağa başlayır. Diqqət mərkəzində isə bir qayda olaraq demək, cəmiyyətin quruluşu məsələsi dayanır. Məhz bu məsələ, cəmiyyətin hansı quruluşa malik olması məsələsi ən vacib nüanslardan biri kimi fərqləndirilir və təbii ki, həmin dövrdə filosoflar iddia edirdilər ki, biz cəmiyyətin dəyişdirilməsində məhz biliklərin təbliğatı ilə nail ola bilərik. Bilik gücdür və bizim məqsədimiz, yəni onlar iddia edirdilər ki, bizim məqsədimiz biliyin bütün cəmiyyətlə bölüşdürülməsi və bunda nəticəsi kimi artıq insanların özlərinin şuurunun dəyişməsi ilə cəmiyyətin də dəyişiləcəyinə gətirib çıxarmalı. Düz tarix göstərdi ki, marksistliklə belə deyək, cəmiyyətin dəyişməsi arasında bilavasitə əlaqə yoxdur, amma bunun da baş verməsi üçün, bunun da dərk olunması üçün təbii olaraq insan cəmiyyəti çoxlu səhvlər etməlidir. Və burada belə deyək, yəni gözlənirdi ki, marksistlər gözləyirdilər ki, bəs salam bilikləri öyrədəcəklər, maarifləndirəcəklər və simsimasıl deməklə, yəni cəmiyyət birdən-birə dəyişəcək, kapitalizm, daha doğrusu feodalizm quruluşu tamamilə aradan qalxacaq. Və xüsusən də marksistliyin ilkin dönəmlərində rasionallıq nöqteyi nəzərindən yəni qiymətləndirsə əgər bu zamanı biz görə bilərik ki çox qısa zamanda, çox qısa bir zaman keçmədən artıq maarifçilər özləri başa düşürlər ki sadəcə biliklərin yayılması ilə, sadəcə yəni xalq üçün biliklərin çatan olması ilə nəyisə dəyişmək çox çətin məsələdir və mümkün deyil. Və onda onlar artıq çıxış yolunu başqa məsələlərdə axtarmağa çalışırlar. İntuisiyalarda, hisslərdə, hətta başqa məsələlərdə, daha sonra isə klassik Alman fəlsəfəsi formalaşanda görürük ki, dialektik ağlı, dialektik zəkanı formalaşdıraraq düşünürlər ki, bəlkə dialektik zəka ilə nəyisə dəyişmək olar, bəlkə bu məntiqlə, sadəcə bu məntiqə insanların malik olması, azad düşünməyi, öyrənməsi, müstəqil mühakimələr yürüdə bilməsi bəlkə nəyisə dəyişəcək və həmin zamana çatana qədər, yəni biz həmin zamana çatmamıza hələ var, ona çatana qədər isə təbii olaraq yəni cəmiyyətin öyrədilməsi hələ ki ən ali rifah sayılır və marksistlik dövrünün idealları məhz bundan ibarət olur. Və marksistlik dövrünün daha bir xarakterik nüansı var. Bu nədən ibarətdir? Bu tarixi optimizmdir. Optimizm, yəni bildiyiniz kimi gələcəyə dair, gələcəkdən olan gözləntilərə dair ancaq xoş nələrinsə baş verəcəyinə dair fikri özündə əksərləşdirir. Və bu marksistlik dönəmi üçün, Alman marksistlik dönəmi üçün proqres ideyası, inkişaf ideyası həmin dövrdə, yəni irəli sürülən əsas fikirdir və bu marksistliyin nümayəndəsi olan şəxslər tam şəkildə əmin idilər ki, onların yaradıcılığı, onların belə deyək, yazdığı əsərlər, onların apardığı fəaliyyət öz növbəsində bilavasitə cəmiyyətin inkişafına gətirib çıxaracaq. Və antik dövr özündən sonrakı insanlar haqqında düşünmürdü. Özündən əvvəlki insanlar haqqında da düşünmürdü. Antik dövr fəlsəfəsini xatırlasaq. Yəni bir qayda olaraq filosoflar əgər özlərindən əvvəlki, misal üçün Aristotel özündən əvvəlki filosoflar haqqında danışırdısa, onun danışdığının, yazdığının məqsədi heç də həmin filosofların belə deyək, necə qüdrətli olduğunu göstərmək ya həmin dövrün nailiyyətləri haqqında danışmaq deyil. Əksinə, Aristotel sadəcə öz fəlsəfi mühakimələri ilə onların
gəldiyi qənaətləri müqayisə edirdi. Və bu müqayisəli fəlsəfə fondu belə deyək fəlsəfi sistemini formalaşdırdı. Yəni bu onun üçün sadəcə fəndlərdən biri idi. Və Aristotel üçün ondan sonra yaşayacaq insan nəslinin Yunan xalqının və yaxud da ki ümumiyyətlə yəni həmin o ərazidə, Aryalda yaşayan insanların hansı cəmiyyətdə, hansı şərtlərdə yaşayacağı o qədər də önəmli deyil, önəm kəsb eləmir. Tək Aristotel üçün yox, görə bilərik ki, filosofların böyük plastı üçün, böyük hissəsi üçün bu fikri biz ümumiləşdirə bilərik. Və qeyd eləməyimiz burada maraqlı olar ki, Aristotel həmçinin özü də quldarlıq quruluşunu dəstəkləyirdi və düşündü ki, insan təbiətinə ən uyğun olan bir quruluşdur, quldarlıq quruluşu. Və marksilik dövrü özlüyündə yeni bir, yəni Alman marksiyinə qayıtsaq, yeni bir tarixi mərhələnin başlandığını bəyan edirdi. Və artıq tarixçilik düşüncəsinə, tarixçilik anlayışına, indi deyəcəyik bu nədir, tarixçilik anlayışına çox az qalmışdı çatmaqlarına. Baxmayaraq ki, bütün heç də marksilik fəaliyyəti hadisələrin tarixi nöqteyi nəzərdən öyrənilməsinə gətirib çıxarmadı, amma buna baxmayaraq biz yenə də danışa bilərik, qeyd edə bilərik ki, məhz bu ideya, məhz bu inkişaf ideyası Alman mütəfəkkirlərini tarixçilik ideyalarına yaxınlaşdırdı. Və Alman, belə deyək, bu marksilik dövrünün xüsusiyyətlərindən daha biri, xarakterik olan nüanslardan daha biri də milli vahidliyi uğrunda mübarizədir. Və həmin dövrdə kağız üzərində belə bir ideya var idi. Alman xalqının müqəddəs Roma imperiyası. Və bu anlayış yalnız kağız üzərində mövcud. Necə ki, indi misal üçün Turan filan kimi ideyalar var. Yəni, bütün türklər birləşsin, bütün ruslar birləşsin. Bütün, yəni hələ də var bu ideya Almaniyada faşistlər tərəfindən, bütün German tayfaları birləşsin və s. Bu da həmin dövrdə mövcud olan bir ideal idi. Və həmin dövrdə imperatorun hüququ yalnız titulların verilməsi ilə və eyni zamanda müxtəlif səlahiyyətlərin verilməsi ilə yekunlaşırdı. Və həmin dövrdə Almaniyada suveren monarxların sayı 360-a çatırdı. 360-a. Bu, feodalizmə bir daha bir göndərişdir. Yəni, hər bir feodal özlüyündə bir suveren monarx kimi qiymətləndirilirdi və bütün Almaniya ərazisində bu feodal ərazilərinin torpaqlarının sayı 360-a çatırdı. Və bura həmçinin biz təxminən 1500-ə yaxın müxtəlif imperatorluq nümayəndələrini, şəhzadələri və s. fərqləndirə bilərik və onlar da öz ərazilərində olan bütün hər şeyin sahibi sayılırlar. Yəni 360 feodaldan əlavə hələ 1500 nəfər də öz malikanəsi olan və öz ərazisində hər şeyə sahib olan insanlar var idi. Və bir sıra şəhərlər isə öz müstəqilliklərini saxlayırdılar. Yəni həmin şəhərlərin özləri ayrıca bir belə deyək ərazi vahid idilər. Və ən iri belə deyək knyazlıqlar həmin dövrdə Saksoniya idi və Mecklenburg idi. Bunlar ölkənin mərkəzində yerləşirdilər. Ölkənin qərbində isə yenə də böyük knyazlıqlar var idi ki, bunlar Hessen idi, Hannover idi, Braunschweig idi və digərləri idi. Və ölkənin cənubunda da belə ərazilər var idi. Bavariya və Württemberg və Habsburglar monarxiyası ilə Prusiya krallığı özlüyündə yəni mütləq və hüdudsuz hakimiyyəti cəmləşdirirdilər. Və hətta xırda knyazlıqlar içərisində belə 2. Fridrixin sözlərinə görə özünü 14-cü Ludovik oxşadan və çox, yəni özünü daha doğrusu 14-cü Ludovik kimi zənn eləməyən, yəni belə deyək də öz hakimiyyətindən fərəhlənməyən heç kəs yox idi. Hər bir özlüyünün Versal sarayını tikirdi, hər bir özünün ordusunu yaradırdı. Yəni hər bir monarx özünü ayrıca bir hökmdar olaraq zənn edirdi. Hətta kiçik knyazlıqlar da belə. Və bunun da nəticəsi kimi təbii olaraq xalqın böyük əksəriyyəti xırda tiranlardan, despotlardan əziyyət çəkirdi. Və kimsə pulun dəyərlərinin düşməsinə gətirib çıxarırdı. Yəni artıq həmin dövrdə baxmayaraq feodal təsərrüfatı idi, natural təsərrüfat tədricən məhv olmuşdu. Ümumiyyətlə bizim məktəbdə keçdiyimiz feodalizm haqqında fikirlərin demək olar ki, hamısını unutmaq lazımdır. Yəni onların reallıqda mövcud olan feodalizmlərin heç bir əlaqəsi illəri çıxmaq şərti ilə orada yazanların heç bir əlaqəsi yoxdur. Çünki feodalizm
her bir ölçüde spesifik olan bir anlayışdır. Yəni elə bir ölçü, misal üçün İtaliyadakı belə deyək, feodalizmlə Almanya'daki bir buna uygun gəlmir. Hətta Almanya'nın özünün müxtəlif ərazilərindəki feodalizm anlayışı belə tam başqa-başqa mənalar daşıyır. İtaliyanın özündə belə başqa-başqa mənalar daşıyır. Yəni bizim həmin o məktəbdə keçdiyimiz feodalizm anlayışı, ona verilən tərif, onun mahiyyəti aktual deyil. Yəni tarixdə əslində feodalizm belə olmuyor. Və belə deyək, bu mənada həmin dövrdə, yəni Almanya'da görə bilərik ki, biz yəni həmin o feodallar ümumiyyətlə necə təsir göstərdilər iqtisadiyyata? Əhali dediyimiz kimi əziyyət çəkir tiranlardan, ölkənin iqtisadiyyatı bərbat gündə idi. Bir hissəsi duzla, bir hissəsi pivə ilə, bir hissəsi odunla, belə deyək, yəni odun ticarətinin monopoliyasını ələ keçirmişdi. Eyni zamanda kimsə öz ərazisində kofe içməyə qadağan eləmişdi. Kimsə öz hüdudlarından kənarda yerləşən digər feodallar üçün və yaxud başqa ərazilərdə, başqa ölkələrdə yerləşən feodallar üçün əskər satırdı. Yəni öz ərazisində insanlardan, övladlarından da onları əskər kimi yetişdirirdi və müəyyən bir yaşa çatdıqdan sonra onları pul qarşılığında satırdı. Və bu mənada hakimiyyətdən sui-istifadə edilməsi və eyni zamanda yəni knyazlıqlar arasında hər cür zorakılıq hallarla baş verməsi və bu kimi nüanslar, bunlar hər biri ayrı-ayrılığında yəni xalqı səbirsizləndirirdi, xalqı artıq boğaza yığırdı və eyni zamanda da təkcə yəni bu feodallar yox, dediyimiz kimi adi malikanəsi olan şəxslər, bürgerlər, hətta özləri də yəni orta təbəqə belə deyək, orta təbəqənin özü də özünü həmin o demək feodallara bənzədirdi. Onlar da xalqı, kəndləri həzirdə istismar edirdi və təsadüfü deyir ki, getdikcə daha çox sayda, yəni maaşçıların səsi getdikcə daha da uzalırdı və onların ümumi German dövlətlərindən, yəni təkcə həmin o Prusiya krallığına, ümumiyyətlə German dövlətlərinin hamısından belə deyək, tələbləri artırdı və onlar başa düşürdülər ki, bütün German xalqları üçün ləyaqətli həyatı təmin etmək üçün demək vahid bir dövlətin yaradılması lazımdır. Və bu səbəbdən də onlar onların əsas şüarlarından biri məhz German tayfalarının birləşdirilməsində özünü göstərildi. Və eyni zamanda biz qeyd edə bilərik ki, Alman marxçılığının başlanmasının əsasında Christian Wolff-un adı dayanır. Yəni hələ ki Kant'a gəlib çıxmamışıq. Nəyə görə? Çünki Kant'ın fəlsəfəsinin boş yerdən yaranmadığını başa düşmək üçün onun yaradığında olan ideyaların ondan əvvəl başqa filosoflar tərəfindən düşeyim halında onların yaradığında olduğunu biz öyrənməliyik. Və düzdür, təkcə Alman fəlsəfəsinin özü ilə məhdudlaşmır klassik Alman fəlsəfəsini yaradan nüanslar. Yəni bu o demək deyil ki, Kant'ın ideyaları ancaq Kant'a qədər Almanya'da yaşayan filosoflardan qaynaqlanır. Yox. Kant antik Yunan fəlsəfəsinə də belə deyək, müraciət edir, istinad edir. Eyni zamanda xüsusən də fransız marxçılıq fəlsəfəsinə, fransız fikrinə, 18-ci əsrin fikrinə müraciət edir və Rousseau ideyalarına, Diderot ideyalarına və digər filosofların ideyalarına tanış olur, onlara istinad edir, onları müzakirə və tənqid edir. Və dediyimiz kimi ilk növbədə Christian Wolff-un adını çəkə bilərik. Məhz Christian Wolff-un yaradıcılığı bizim buna qədər tanıdığımız bəlkə də yeganə Alman filosofunu Leibniz'in ideyalarının təliminin məşhurlaşdırılması ilə və sistemləşdirilməsi ilə xarakterikdir. Məhz Wolff-un sayəsində, yəni 18-ci əsrə qədər ki, Alman fəlsəfəsi gündəmə gətirilir və Almaniyada ilk dəfə məhz Christian Wolff bütün fəlsəfi bilik sahələrinə əhatə edən bir sistem yaradır. Yəni ilk dəfə Almaniyada, yəni təsəvvür edin ki, bunu Yunanistanda 2500 min il bundan əvvəl Aristotel edir, Almaniyada isə bunu yalnız 18-ci əsrdə Christian Wolff həyata keçirir və bilik sahələrini sistemləşdirir. Və ilk dəfə bir fəlsəfi məktəb yaradır. Wolffçular Azərbaycanda yaxın bu cür deyə bilərik. Yəni Wolff-un ideyalarını davam etdirən şəxslər, Wolffçular eyni zamanda elmi biliklərin yayılması yönündə bir çox addımlar atdılar və onların təlimi belə deyək, populyar fəlsəfə və yaxud yəni sadə şəkildə anlaşılan, sadə şəkildə başa düşülən fəlsəfə kimi qiymətləndirilirdi həmin dövrdə və
Səbəb də o idi ki, onlar yəni fəlsəfə ideyaların geniş xalq kütlələri tərəfindən mənimsənilməsinə can atırdılar. Və bu ovçular əmin idilər ki, yəni xalqın bu cür maarifləndirilməsi, öyrədilməsi çox qətiyyətli problemlərin, yəni öz dövrlərinin qətiyyətli vacib problemlərinin aradan qalxmasına gətirib çıxaracaq və həmin dövrdə bir ağıl kultu var idi. Ağıl ideyasının belə deyək, yayılması mövqeyi var idi ki, bu da öz növbəsində Xristiyan dini inancı ilə yəni birlikdə təbliğ olunurdu və onlar çalışırdılar ki, yəni Volstlar çalışırdılar ki, Xristiyan dini də ağıl nöqtəyi nəzərindən xarakterizə etsinlər və buna nail olsunlar. Və həmin dövrdə mənəvi həyatda daha bir xüsusiyyəti vurğulamaq lazımdır. Bu, pietizm idi. Pietizm nədir? Bu, 17-ci əsrdə, 17-ci əsrin, belə deyək, sona satdığı dövrlərdə Almaniyada yaranan bir hərəkatdır. Və bu hərəkatın əsas tələblərinin yönəldiyi məqam nə idi? Onlar, belə deyək, mənəvi deqradasiyaya qarşı və eyni zamanda Lüteran kilsəsinin yenidən canlandırılması yönündə müəyyən addımlar atırlar. Pietistlər öz qarşılarına belə bir məqsəd qoymuşlar ki, onlar dindəki bir çox adət-ənənələri, bir çox addımları və s. bunları, yəni o mərasimləri belə deyək, inkar edirdilər və dinin mərkəzinə bir qayda olaraq müqəddəs mətnlərin riayət olunmasını gətirib çıxardılar. Yəni deyirdilər ki, dinin mərkəzinə məhz insanların dini kitablarda yazılan nüanslara uyğun şəkildə yaşaması təşkil edir. Boş-boş kilsəyə getməsi, boş-boş hansısa mərasimlər təşkil eləməsi, tədbirlər həyata keçirməsi, adətlərə riayət eləməsi yox. Və bu mənada təbii olaraq, yəni onlar vurğuluyurdular ki, bu pietistlər vurğuluyurdular ki, bundan sonra biz artıq yəni Almaniyada dəyişiklik yaratmaq üçün xristian dinini düzgün şəkildə tətbiq eləməliyik. Yəni onlar deyirdilər ki, Almaniyanın bu gündə olmasının səbəbi Alman xalqının xristian dininə uyğun yaşamamasıdır. Yəni əsl xristian dininə uyğun yaşamamasıdır və kilsə sadəcə olaraq xalqı istismar edən bir alətdir və kilsədən qurtulmaq lazımdır. İnsanlara əsl xristian dinini yaymaq lazımdır. Və əslində, yəni tarixə nəzər salsaq, görərik ki, bütün dövrlərdə bu cür, hətta bu gündə, müasir dünyada da, yəni müxtəlif konservativ, düzdür, artıq bunlar əvvəlki qədər, yəni müəyyən qədər maariflənmiş cəmiyyətlərdə bu ideyalar o qədər də uğran nail ola bilmir, amma bu günlərdə buna dair cəhdlər var. Yəni Polşada biz görə bilərik bu cür cəhdləri, hətta Ukraynada görə bilərik, bəzən Rusiyanın özündə görə bilərik, xristian dini ilə bağlı və aydın məsələdir ki, müsəlman ölkələrində bu həmişə hələ ki, əhalinin müəyyən təbəqəsi arasında uğur tapan bir ideyadır ki, yəni əsl İslam dininə uyğun yaşanmaq, ya əsl xristian dininə uyğun yaşanmaq mövcud olan bəlaların səbəbidir. Və bu mənada müəyyən bir müddətdən sonra pietizm özünün uğursuzluğa uğradığını görür. Çünki heç nə dəyişmir cəmiyyətdə və tədricən fanatizmə keçirilirlər və belə deyək, asketik həyat tərzi sürməyə başlayırlar. Yəni, dünya nemətlərindən filan biraz bir qədər daha fərqli yaşamağa başlayırlar və öz növbəsində əslində bu pietizm baxmayaraq ki, nəyisə dəyişməyə gətirib çıxaracaq bir cərəyan deyildi, amma buna baxmayaraq həmin dövrdə Marsilin bir sıra nümayəndələri məhz bu pietizmin bazası üzərində formalaşdılar və məhz onların, yəni o pietizmlə tanış olması gələcəkdə dinə qarşı münasibətlərinin fərqli olmasına gətirib çıxardı. Yəni onlar başa düşürdülər ki, artıq sadəcə dini baxışlarla insanların hansısa dini baxışlara malik olmasına nəyisə dəyişmək mümkün deyil. Nəhayət, əgər Immanuel Kantın yaradıcılığına gəlib çatsaq, qeyd edə bilərik ki, Immanuel Kant 1724-1804-cü illərdə yaşayıb, həyat illəri məhz budur və 1724-cü ildə Königsberg şəhərində, hal-hazırda bu şəhər Rusiya ərazisində yerləşir və Kaliningrad şəhəri adlanır. Yəni, Kantın xatirəsi orada yeri gəlmişən yetərincə qorunur, saxlanır, onun dərs dediyi kitabxana da, hətta oradakı universitet belə Kantın adını daşıyır. Yəni, həmin o Kaliningrad şəhərində Kantın demək olar ki, 2-ci dünya müharibəsi zamanı dağıdılmamış bir çox belə deyək, abidələri yaşadığı evdə qorunub saxlanır. Sadəcə olaraq
dediyimiz, hətta bəziləri bərpa olunubdu müharibədən sonra. Yəni sadəcə olaraq Rusiyanın ərazisindədir və əslində Kantın biz indi həyatını öyrəndikdən sonra görəcəyik ki, Kant hətta həyatının bir mərhələsində Rusiya Elmlər Akademiyasına müraciət olması üçün məktub göndərir. Demək, Rusiya imperiyasına və hətta Rusiyanın yəni vətəndaşlığını almaq istəyirdi. Ona görə yəni burada başqa məqamlar da var, siyasi məqamlar. Və 1724-cü ildə dediyimiz kimi bu həmin dövrdə Königsberg adlanan şəhərdə anadolu. Bu şəhər Pregel sahilində yerləşirdi və üç şəhərin Kneipphof, Eichstätt və Löbnen şəhərlərinin birləşməsindən sonra ortaya çıxmış bir şəhərdir və Kant da məhz bu birləşmənin baş verdiyi bir ildə, 1724-cü ildə anadan olmuşdu. Və özündən əvvəlki qardaşlarının iki qardaşın tez ölümündən sonra dünyaya gəldi, Kant dünyaya gəldi, atası və anası da böyük sevinclə yəni bunu qarşılamışlar və məhz bu səbəbdən də Bibliyadan olan İmmanuel adını verirlər ona. İmmanuel Allah bizimlədir deməkdir. Yəni düşünürlər ki, bu məhz Allahın onlara verdiyi bir bəxşişdir və ona görə də Allah onları tərk eləməyib və Allah onlarla da ona görə də şuan adına İmmanuel qoydular. Və qeyd eləmək lazımdır ki, Kant sonralar bu adın yazılışında da müəyyən dəyişiklər edir bundan qurtulmaq üçün, amma sevə-sevə bu adı daşıyır. Bildiyiniz kimi Kantın əsl adı İmmanuel, yəni əsl deyəndə dəyişdirilmiş adı İmmanueldir. Yəni İmmanuel doğularkən verilən adı, sonra bunu dəyişib İmmanuel edir. Və Kantın valideynləri çox dindar idilər və onlar da pietizmə, həmin o dediyimiz pietiz fikrə qulluq edən şəxslər kimi fərqləndirilə bilər tərəfimizdə. Və Kant tərbiyəsini məhz bu pietiz ruhda almışdı. Yəni bütün uşaqlığı əlbəttə ki öz ailəsinin yanında keçdiyi üçün onun ilkin fikirləri də pietizmə uyğun idi. Və qeyd edə bilərik ki, bu mənada əlbəttə ki Kantın həmin uşaqlığı xüsusən yəni dindarlıq dövrü kimi xarakterizə oluna bilər və artıq gənc yaşlarında anası Kantın xüsusi istedadını hiss edir və onun təhsilini davam edə bilməsi üçün Friedrich Kollecinə göndərir və Kantın da bəxti gətirir ki, ilk müəllimi həmin dövr Almaniyada tanınan xristian dini üzrə, teologiya üzrə tanınan mütəxəssis Süls olur. Kant 1740-cı ildə buranı bitirir, Königsberg Universitetinə daxil olur elə öz şəhərində və həmin dövrdə, həmin universitetdə 4 fakültə mövcuddur. Teologiya, yəni dinşünaslıq, hüquq, tibb və fəlsəfə. Kantın əslində, yəni bu günləri bioqrafları dəqiq şəkildə bir fikir irəli sürmürlər ki, Kant hansı fakültəni seçmişdi ora daxil olanda və bu bərdən heç məlumat qalmıyordu. Amma fəlsəfəyə marağının yaranması barədə, yəni Kantın fəlsəfəyə marağının formalaşmasında xüsusən professor Martin Knudsen adını çəkə bilərik ki, Knudsen özü də pietist idi və eyni zamanda Wolfçı idi və yaxud Wolfiyançı idi. Yəni o da Christian Wolf'un ideyalarını davam etdirirdi. Həmçinin demək Knudsen İngilis təbiət elmlərindən də maraqlanırdı. Yəni həmin dövrdə İngiltərədə təbiət elmləri daha çox inkişaf etmişdi. Məhz Kantın da fizika üzrə məsələlərə maraq yaranması onun adı idi. Onun adı ilə bağlı. Həmin dövrdə, yəni Kantın təhsilini aldığı dövrdə maraqlı bir hadisə baş verir. Prusiyada hakimiyyətə ikinci Friedrich gəlir. Həmin o bayaq dediyimiz Almaniyada Marxçılığın fəlsəfənin ədəbiyyatın inkişaf eləməsinə səbəb olan şəxs. Və Friedrich'in savadlı, ağıllı bir monarx olması haqqında müxtəlif fikirlər mövcuddur. Yəni tarixçilər onu bu cür xarakterizə edirlər və xüsusən də onun hakimiyyətə gəlməsindən sonra xalqın inkişaf etdirilməsi üçün fəlsəfədə əsas nüfuz hakimi Christian Wolff elan olunur. Və dediyimiz kimi bayaqları Christian Wolff da Leibniz'in, yəni rasionalizmin davamçısı idi və o cümlədən Christian Wolff həm də dini nöqtəyə nəzərdən də, daha doğrusu elmi nöqtəyə nəzərdən də yetərincə rasionalist olan İsaac Newtonun təsiri altında formalaşırdı. Və Kanta əgər qayıtsaq, Kantın da maraq dairəsi onun tələbəlik illərində artıq formalaşmağa başlayır və Kant fəlsəfədə və eyni zamanda dinşünaslıqda əldə etdiyi uğurlarla yanaşı fizika, riyaziyyat, tətbiq elmlərində maraqlanır və özü haqqında deyirdi ki,
Mahiyyət etibarilə mən bir tədqiqatçıyam, araşdırmaçıyam və yeni-yeni məlumatları əldə etməkdən, onları belə deyək, yeni-yeni məlumatlarla tanış olmaqdan zövq alıram. Ailəsinin maliyyə vəziyyəti o qədər də ürək asan olmadığına görə Kant həm də artıq o dövrdə müəllimlik eləməyə başlayır. Dərslərdən əlavə müstəqil şəkildə müəllim kimi çalışır və 1746-cı ildə artıq çap edilməsi üçün ilk işini təqdim edir, təbiətdə olan canlı qüvvələrin həqiqi qiymətləndirilməsi. Bu əsər fizika sahəsində idi və elə həmin ildə də Kantın atası vəfat edir. Nəticədə isə dərinləşən bir maliyyə böhranı ilə əlaqədar olaraq Kant təhsilini yarımçıq qoymaq məcburiyyətinə qalır və ailəsini təmin eləmək üçün tərbiyəsi kimi işləməyə başlayır. Tərbiyəsi deyəndə nə nəzərdə tuturuq? Yəni, həmin o varlıq dediyimiz mülkədarların evlərinə gedib onların övladlarının formalaşmasına cəhd göstərdiyi çalışırdı. Bu qarşılığında yəni bunu nəzərdə tuturuq. Həmin o müəllim işlədiyi dövrdə Kant özlərində ciddi şəkildə işləyir 9 il ərzində və həmin dövrdə insanların belə deyək, mənəviyyatını öyrənir, pedagogikaya gerçək maraq göstərir və bildirirdi ki, insan yalnız tərbiyə vasitəsi ilə insan ola bilər. Uşaqlar indi üçün yox, gələcək üçün tərbiyə olmalıdır. Bəlkə onda biz insan nəslinin daha yaxşı gələcəyinə nail ola bilərik. Daha sonra 1754-cü ildə Kant 9 illik müəllimlik fəaliyyətini bitirir, Königsberg şəhərinə qayıdır və özü ilə də birlikdə çoxlu əlyazmalar gətirir. Bu əlyazmalar da onun astronomiya dair düşüncələrini özündə cəmləyir əsasən və düşünürdü ki, Kant İsaq Newton cazibə qüvvəsi haqqında düşüncələri nəinki planetlərin hərəkətini izah etmək üçün kifayətdir. Biz bu ideyalara əsaslanaraq həmçinin dünyanın bəşəriyyətini necə yarandığını da izah edə bilərik və özünün həmin dövrə qədər yazdığı ən vacib əsəri olan bayaq adını çəkdiyimiz 1755-ci ildə işıq üzü görən səmanın ümumi təbii tarixi və eyni zamanda səma nəzəriyyəsi adlanan əsərində Kant ulduzların, planet, qalaktika və mega qalaktikaların yaranması haqqında nəzəriyyəsini irəli sürür və Kant bu barədə danışarkən yazır ki, mən kainatda olan materiyanı özümə ümumi yayılma və xaos formasına təsəvvür edirəm. Hamıya məlum olan cazibə qanunları əsasında yaranan maddəni və bu maddənin itələmə nəticəsində hərəkətinin dəyişdiyini görürəm. Belə bir şey düşünməyə əsas var ki, xaosdan qanuna uyğun nizama və ciddi sistemə keçmiş təbiət asanlıqla özünü yeni bir xaosdan bərpa edə bilər. Yəni, Kant düşünürdü ki, ən əvvəldə bir nizamsızlıq var idi, bir qarşıqlıq var idi kosmosda və kosmosda yox, xaosda. Kosmos nizam deməkdir Yunan dilindən tərcümədə. Xaos isə nizamsızlıq mənasını verir. Yəni, ən əvvəldə bir nizamsızlıq var idi və tədricən kosmosun özündə də cazibə qanununun təsiri ilə və təkamül prosesi baş verir və tədricən yəni, müxtəlif qalaktikalar, müxtəlif ulduzlar yaranır, müxtəlif planetlər formalaşır və məhz bu formada belə deyək, kainat yaranır. Əslində, Kant bu düşüncələrinin öz dövrünü, öz dövrün elm biliklərini 150 il qabaqlamış, çünki yalnız 150 ildən sonra teleskoplar kəşf olunur və günəş sisteminin də kainatın dumanlıqdan yaranması ideyasında məhz 150 il sonra irəli sürməyə nail olur astrofizika elmi. Və qeyd edə bilərik ki, əslində Kant öz işini dediyimiz kimi 1749-cu ildə yazır. Təbiət qüvvələrinin həqiqi təbiətinin təbiəti haqqında fikirlər adlandırdığı həmin o əsərdə Kant bir qayda olaraq karteziyancılara, yəni Descartes-i davam etdirən rasionalistlərə və Leibnizlərə, Leibniz'in ideyasını davam etdirən şəxslərə qarşı bir mövqe qoyur və kinetik enerjinin dəyişməsi haqqında təlim nöqtəyi nəzərindən onları tənqid edir. Descartes-a görə kinetik enerji sürətə bərabərdir, Leibniz'ə görə isə demək, hərəkət edən bədənin hərəkətinin kvadratına, yəni onun ikiyə vurulmuşuna bərabərdir. Və Kant belə bir qənaətə gəlir ki, bəzi hallarda Descartes-in, bəzi hallarda isə Leibniz-in dediyi haqlı ola bilər. Yəni, hər iki halda heç də eyni qüvvənin, eyni yanaşmanın etibarlı olmadığı irəli sürür. Və buna qədər isə 1743-cü ildə Fransız maarifçisi D'Alembert bu problemin həlli üçün belə bir düstur irəli sürür ki, F bərabərdir, MV kvadratı bölünsün 2. Və Kant
belə başa düşmək olar ki, həmin o əsərdən bu barədə həmin dövrdə məlumatlı deyildi. Kantın birinci əsəri öz dövrünün epoxasının məhsuludur. Həmişə olduğu kimi və həmin bu əsər bir qayda olaraq həmin dövr Almanya elmi mühitində mövcud olan stereotipləri, mövcud olan yanılmaları artıq belə deyək, hüdud kənarına, yəni elmin hüdudları kənarına çıxarmaq baxımından önəmlidir. Və artıq Kantın bu yazısı ilə demək olar ki, Alman elmində nüfuz sahibləri, yəni avtoritet sahibləri olan şəxslər ləğv olunur. Bildirilir ki, yeni dövr başlayıb və yeni dövrdə heç kimdən çəkinmədən, yəni Newtondan, Leibnizdən çəkinmədən onları tənqid eləmək olar. Vacib olan həqiqətə nail olmaqdır. Vacib olan hansısa şəxslərin fikirlərini, istisatlarını gətirmək deyil. Ən önəmli məsələ tədqiqat apararaq ağlın köməyi ilə düzgün bilik qazanmaqdan ibarətdir. Və heç kəs təbii olaraq səhvlərdən sığortalanmayıbdır və hər kəs səhv eləyə bilər, bütün insanlar səhv eləyə bilərlər. Həmin dövrdə yəni Kant öz ilk əsəri ilə belə öz dövrünün bir çox alimlərini qabaqlayır, bir çox alimlərini üstələyir və bu baxımdan da öz bilikləri ilə ona dəstəyən şəxslərdən daha yüksəkdə olduğunu göstərir. Artıq o dövrdə Kant belə bir fikir yazır ki, insanların üzərində boş-boşuna çalışdıqları biliklər və eyni zamanda idrak yolu əldə olduğunu iddia edədikləri həqiqətlər ilk dəfə mənim ağlım açılıb. Yəni, təsəvvür edin ki, 25 yaşına belə bir fikir ilə sürmüşdür və biz deyə bilərikmi ki, belə bir fikir yazmış insan çox eqoist idi və yaxud da ki, özünə hətta artıq çox güvənirdi. Əslində, bu fikir Kantın özünün xoşuna gəldi və bu fikir onu bu fikirə cavab olaraq da həmişə yəni onu buna görə tənqid edəndə müəllimləri və digər elm adamları bildirirdi ki, mən bu fikri müdafiə eləməyə qalxmıram, yəni bu fikri müdafiə eləmək fikrinə deyiləm, amma eyni zamanda ondan imtina eləməyi də istəmirəm. Yəni mən sizin qarşınızda onu müdafiə eləməyə hazır deyiləm, amma bu fikir mənə xoşuma gəlir. Və xarakterik bir detaldır ki, artıq Kantın ilk əsərində onun kompromissiz şəkildə həqiqətə doğrudan atdığını biz görə bilirik və görə bilirik ki, həmin dövrün kompromissi alimləri ilə, kompromissi belə deyək, teoloqları ilə, elmşünasları ilə açıq şəkildə yəni onlarla fikir ayrılığı yaşamağa hazır olan bir gənc insanı görürük və o özlüyündə iki fərqli fikir adamını Descartes-i və Leibniz-i barışdırmağa cəhd göstərirdi. Yetkin yaşlarında isə artıq daha sonraki yaşlarında təbii ki, bir qədər fikirləri dəyişir onun və o bütün fəlsəfi istiqamətlərə nəzərən, yəni bu cür mövqe tutmağa başlayacaq, sanki onların hər birinin ayrı-ayrılıqda bu cür xüsusiyyətlərini, vacib xüsusiyyətlərini götürüb izah etməyə cəhd göstərəcək. Yəni ciddiyyətləri göstərmək, amma bir qədər dözümlü davranmaq və bir tərəfli fikrə, yəni yalnız birinin haqlı olması haqqında fikrə xilaf çıxaraq, onu inkar edərək, ona müxalif olaraq tamamilə yeni bir mövqe ortaya qoymaq və bu mövqəni də ortaya qoyarkən toplanılmış təcrübəni sintez etmək. Yəni, sadəcə olaraq o iki fikrə qalib gəlmək yox, onları barışdırmaq və onları barışdırmaqla yeni bir fikir əldə etmək. Bu, dialektik məntiqin əsas xüsusiyyətlərindən biridir. Yəni, formal məntiqdə mövcud olan iki fikirdən birinin anın və qeyri-anın və yaxud beynin və qeyri-beynin münasibəti zamanı əgər biz birinin səhv olduğunu vurğuluyuruqsa, burada artıq gördüyümüz kimi Kant hətta dialektik məntiqin belə deyək, ən böyük sistemləşdirici olmasa da məhz Hegelin, yəni dialektikaya gəlib çıxmasında ən böyük rolu məhz Kant oynayır. Yəni Kantın yaranması Hegelin dialektikasını formalaşdırır və Kant öz əsərlərində artıq bu fikri əks etdirir. Yəni Kant iki fəlsəfi ideya arasında, iki fəlsəfi axın arasında, iki fəlsəfi istiqamət arasında birini sadəcə inkar eləmir. Onların hər ikisinin xüsusiyyətlərini, yəni anı və qeyri-anı üçüncü məqamda B-də birləşdirir və həmin o B aynan qeyri-anı sadəcə inkar eləmir. Əksinə, onları sintez edir, onları birləşdirir, onların əsas xüsusiyyətlərindən yeni bir bilik yaradır. Amma bununla yanaşı, onları
tamamıyla təkzib etməməklə də xarakterik olaraq qalır. Və 1754-cü ilin iyun ayında Königsberg gündəlikləri əsərində həmin dövrdə Kant'ın xırda bir məqaləsi çıxır, konkurs mövzusunda yazdığı bir məqalədir və Prussiya Elmlər Akademiyası həmin dövrdə bu məqaləni belə xarakterizə edir ki, demək dünyanın öz yaradılışı zamanı, daha doğrusu yer planetinin öz yaradılışı zamanı hansı yolları keçdi, yəni günəşin, yerin günəş ətrafında fırlanmasının hansı formada həyata keçirilməsi, gecə və gündüzün necə yaranması, zamanın necə yaranması haqqında bir məqalə ilə çıxış etmişdi Kant. Yəni, həmin dövrdə biz Prussiya Elmlər Akademiyasının rəyindən belə bir anlayış başa düşə bilirik. Və Kant bu konkursda inkişaf iştirak eləmək qərarını qəbul edir. Amma bu qərarı belə deyə həyata keçirmək bir qədər çətin olur onun üçün. Və qalib gəlmir əlbəttə ki Kant orada, çünki onun fikirləri həmin dövrdə mövcud olan fikirləri tamamilə ziddidir. Mükafatı isə demək Pisa şəhərindən olan bir dini kahin, yəni bir padri alır və o isə təbii olaraq mənfi cavab verir ki, yəni yerin günəş ətrafında fırlanması məhz İncildəki elmi yox, dini cavab verir ki, demək dinin doqmalarına əsasən həyata keçirilməsi. Və Kant isə həmin dövrdə belə deyək haqlı bir mövqeyə gəlmişdi ki, yer günəş ətrafında yavaşlayan bir hərəkətlə hərəkət edir, yavaşlayan bir istiqamətlə hərəkət edir və dünya okeanı üzərindən belə deyək günəş tərəfinə dönür. Kantın hesablamaları tam olaraq düzgün deyil, səhvlər var idi, amma ideyası düzgündür. Yəni günəşin yerin günəş ətrafında fırlanmasının hansı ideya üzərindən həyata keçirildiyi, hansı formada həyata keçirildiyini düzgün hesablamışdı, düzgün göstərmişdi. Və burada əslində yəni həmin dövrdə heç bir teleskop və s. yox idi. Maraqlı olan odur ki, yəni həmin yanaşmanın mahiyyəti bundan ibarət ki, ayın təsiri ilə dəniz suları bir qayda olaraq şərqdən qərbə doğru hərəkət edirlər. Yəni yerin fırlanmasına əks istiqamətdə gedirlər və yerin də fırlanmasının sürətini azaldan məhz həmin o dəniz sularıdır. Yəni yer planeti günəşin ətrafında tutaq ki, şərqdən qərbə doğru hərəkət edirsə, misal üçün, və həmin dövrdə həmin sular əksinə qərbdən şərqə doğru hərəkət edərək, yəni yerin planetini azaldırlar və bunun da nəticəsində yerin günəş ətrafında dövr eləməsinin sürəti bir qədər aşağı düşür və 1754-cü ildə Kant özünün daha bir məqaləsini çap edir. Bu məqalə belə adlanır. Fiziki nöqteyi nəzərdən yer planeti qocalır mı? Və yaxud yer planetinin qocalması haqqında məsələ. Və yerin qocalması haqqında məsələ Kantda suallar doğurur və tədricən Kant belə bir fikri formalaşdırır ki, dünyada var olan hər şey, yəni mövcud olan hər şey yaranır, inkişaf edir və ardınca isə məhv olur. Təbii olaraq yer planeti də burada bir istisna təşkil eləmir. Və Kantın bu mövzuda iki məqaləsi, belə deyək, onun həmin o ümumi səma tarixi və səma tarixi haqqında yazdığı əsəri üçün bir giriş idi. Həmin o traktat üçün bir giriş idi. Həsində o əsərin tam adı bir qədər fərqlidir, yəni çox uzun adı var. Təxminən belə bir adı var ki, demək, ümumi təbii tarix və səma nəzəriyyəsi və yaxud da ki, demək, Newtonun prinsiplərindən çıxış eləməklə bütün dünyanın yaranmasının mexaniki quruluşunu demək, xarakterizə eləmək. Məhz ümumi adı bu cür adlanır həmin əsərin və qeyd edə bilərik ki, əlbəttə daha çox bu əsər dediyimiz kimi ümumi təbii tarix və səma nəzəriyyəsi adı ilə məşhurdur. Və onu da siz də bu cür yəni vurğulasanız daha yaxşı olar. Ümumi təbii tarix və səma nəzəriyyəsi. Və 1755-ci ildə birinci anonim şəkildə çıxır həmin əsər. İkinci Fridrixə, yəni Prusiyanın kralına həsr olunur. Prusiyanın şahına həsr olunur. Kitabın vəxtə gətirmir, belə deyə bilərik. Çünki onun nəşr edən şəxs bankrot olur və bunda nəticəsi kimi həmin kitaba ayrılan vəsaitlər və onun tirajı yazıda baş verən kitab yarmarkasına çatmır. Yəni Kant həmin dövrdə Almaniyada Fridrix tərəfindən təşkil olunan kitab yarmarkasında iştirak edə bilmir artıq və bununla yanaşı
Biz bu heç o demək deyil ki, Kant'ın kosmogoniya ilə bağlı, yəni dünyanın və kosmosun yaranmasına bağlı hipotezlərinin Avropada məşhurluq qazanmasının qarşısını almış olur. Əksinə, bəlkə də həmin dövrdə, həmin o Gazda kitab yarmarkasında Kant öz kitabını təqdim etsəydi, baş verməzdi. Və müəllifin anonimliyi aradan qalxır və məlum olur ki, demək, bu əsəri yazan Immanuel Kant'dır və Habsburg nəşrlərinin birində hətta Kant'ın bu əsərinə resenziya yazdır. Və 1761-ci ildə Alman alimi Lambert özünün kosmoloji məktublar əsərində Kant'ın ideyasını təkrarlayır və bildirir ki, dünyanın yaranması həqiqətən də məhz bu əsaslar üzrə həyata keçirilib. 1796-cı ildə isə Fransız astronomu Laplace kosmoloji hipotezi formalaşdırır və Kant'ın ideyalarını təkrarlayır. Həm Lambert, həm də Laplace öz belə deyək, Kanta aid olan hansısa bir ideyanı yenilik formasına təqdim edəmirlər. Sadəcə həmin o ideyanın təkrarını, mexaniki təkrarını görə bilirik və əlbəttə bunlar özlüyündə dövrün ruhuna uyğun idi, mədəni ruhuna uyğun idi. Kant Lambert'in yazısı ilə tanış deyildi, xatırlayırsa deyir ki, Kant kinetik enerji haqqında Descartes'in və Leibniz'in ideyalarının hər ikisinin eyni anda istifadə oluna biləcəyi haqqında qənaətə gəlir. Halbuki 6 il ondan əvvəl bu fikri Lambert irəli sürmüşdü fransız maarifçisi, amma Kant həmin dövrdə bundan tanış deyildi. Eyni zamanda Kant'ın da yaradıcılığından həmin dövrdə Almanya'da və Fransa'da heç də hamı tanış deyildi və bu səbəbdən də həm deməli Lambert həm də Laplace onun ideyalarını təkrarlayırlar. Əgər xatırlayırsa, məktəb dərsində, siz 3-cü qrupdan qəbul olmuş yəqin ki, məktəb dərslərində coğrafiya fənnində belə bir ideya var idi. Kant-Laplace nəzəriyyəsi dünyanın yaranması haqqında. Həmin o nəzəriyyə məhz indi bizim danışdığımız nəzəriyyədir. Yəni, Kantın və eyni zamanda Laplace'ın adı ilə əlaqələndirilir. Yəni, dünyanın, kosmosun müxtəlif kosmoloji buludluqlardan formalaşması haqqında ideyadır. Və 12-ci əsrdə təbiət elmləri ilə məşğul olan şəxslər, o cümlədən 17-ci əsrdə daha doğrusu, təbiət elmləri ilə məşğul olan şəxslər, xüsusən də təbiətin sirlərini öyrənməyə çalışan şəxslər, Galileo Galilei, İsaq Newton kimi şəxslər, onlar əmindilər ki, səmada parlaq olan hər şey, bunlar hamısı Tanrı tərəfindən yaradılıblar. Və baxmayaraq ki, Kant özünü bir formada fransız materialistlərindən kənarda saxlamaq istəyirdi, amma praktiki olaraq Descartes'in ardınca o da materializmin təbii prinsiplərinin kosmosa aid olması haqqında fikir irəli sürürdü. Və Kant belə bir fikir irəli sürürdü, belə bir formul irəli sürürdü ki, mənə materiya verin və mən sizə ondan dünya yaradım. Yəni, mənə elə bir materiya verin ki, mən onun əsasında sizə göstərə bilim ki, dünya necə yaranır və bu mənada, yəni Kant qeyd eləmək, yəni belə deyək, aforizm kimi səslənir bu fikir və Kant yəni bu fikri öz kitabının əsasına qoyur. Yəni baxmayaraq ki, özünü materialist adlandırmır, baxmayaraq ki, həmin materialistlərdən özünü kənarda belə deyək, qiymətləndirmək istəyir. Çünki həmin dövrdə Alman mühitində fransız maarifçilərinə münasibət, yəni materialistlərinə münasibət o qədər elə müsbət deyildi. Çünki dediyimiz kimi Alman xalqı pietizmə yaxın idi, xristianlığa yaxın idi və buna görə təbii olaraq onların dini baxışlarını inkar edən, ona qarşı çıxan bir ideyanı qəbul etməyə hazır deyildilər. Amma Kant özünü materialist kimi təqdim eləmədən bu ideyaları irəli sürürdü və belə deyək, bu daha fərqli təsir yaradırdı özündə. Və kitabının əsl qayəsini, məhz o ümmi, səma və təbii tarix nəzəriyyəsi əsərinin əsas ideyasında bu fikir təşkil edir. Kantın yəni bildirir ki, həmin o ən başlanğıcda olan xaosun bu gün bizim günəş sistemimizə, yaşadığımız günəş sisteminə çevrilə bilməsi ilk növbədə mexaniki səbəblərdən baş verir. Yəni atomun özünün daxili quruluşundan qaynaqlanır. Bunu hansısa fövqəli təbii qüvvələr, fövqəli bəşər qüvvələr və s. həyata keçirməyiblər. Və Kantın gənc yaşlarına nəzər salsaq bir deist görə bilərik orada. Yəni o Tanrının kainatın yaranmasındakı rolunu belə deyək, sanki bu məsələyə hələ toxunmaq istəmir, amma dinlərin hamısını tənqid edir sərt şəkildə və özünü bütün dinlərdən uzaqda saxlamağa çalışır. Buna baxmayaraq, öz əsərlərində isə, yəni baxmayaraq ki, özünü deyil kimi təqdim edir, əsərlərində dünyanın xaotik
şeylerden, kaotik atomlardan nizama, kosmosa serilmesini iddia edir. Yani normalde deistlerin təcrübəsi bundan ibarət ki, onlar bildirirlər ki, kainatın yaranması məhz Tanrının adı ilə bağlıdır. Yani kainat Tanrı tərəfindən yaradılıb, bu planetler yaradılıb, hər şey bu formaya getirilib. Ondan sonra insan da yaranandan sonra Tanrı, belə deyək, işini sona çatmış hesab edərək kənara durur. Yəni dinlər filan insan tərəfindən yaradılıb və s. Amma Kant bir qədər daha irəli gedir və belə deyək, yəni kainatın necə yaranması haqqında məsələdə həmin dövrdə deist fikirdə mövcud olan ideyaları təksib edərək hətta kosmosun necə yaranması haqqında fikirlər də irəli sürür. Buna baxmayaraq qeyd edə bilərik ki, məhdud təbiətin yaranması haqqında, yəni təbii yollarla yaranması haqqında fikirlərə toxunmurdu hələ. Yəni bu barədə məsələlərə yazmırdı bu barədə və bu barədə ondan soruşanda, yəni yenə də cavab verirdi ki, mənə materiya verin və mən sizə göstərəcəm ki, o materiyadan necə həyat yaratmaq olar. Təbii ki, yəni yəqin ki, bu obrazlı bir ifadədir və mexanika qanunları kifayət deyil ki, həyat yarada bilək. Çünki bu proses milyon illərlə, hətta milyard illərlə kosmosda, kainatda baş verən prosesin nəticəsidir. Və yəqin fikir, belə deyək, gənc Kantın yəni bu fikri ilk növbədə diqqəti özlərinə çəkmək üçün bir xarakter daşıyırdı və təbii olaraq Kant həyatın yaranmasının təbii yollarını axtarmırdı. Yalnız qocalıqda özünün ağlın fəaliyyəti haqqında mühakimələrində Kant insan bədənində daha mürəkkəb qarşılıqlı əlaqələrin olduğunu vurğulayır. Və bu baxımdan biz görə bilərik ki, Kantın kosmologiya haqqında həmin o 1755-ci ildə işıq üzü görən əsəri emosionallıqla da fərqlənir. Yəni Kant burada emosional nöqteyi nəzərindən təbiətin canlı qüvvələri haqqında danışır və belə deyək, gözəl şəkildə, estetik şəkildə bu fikirlərini izah eləməyə cəhd göstərir. Gəlin davam etə sonunda bir də yoxlayaq. Aydın. Səbinə. Burlan. Burada. Üstəm. Bayramov. Burada. Kübra. Mən də buradayım, müəllim. Burada, buradayım, müəllim. İyi gün. Burada. Əliyev Əli. Burada. Mikail. İmanov Əli. Qalı burada. İsmail Ofidan. Əbdülhafiz. Ağamir. Burada. Ləman. Məhərli Fidan. Burada. Aynur. Sizdik. Günay. Burada. Mirzəli. Nurvazədə Nəzrin. Burada. Aydan. Buradayım. Rüstəm Van Nəzrin. Burada. Şahamir. Burada. İsmail. Sevinç. Burada. Emir Rüstem. Sabine. Burada, burada. Yaxşı, dersimiz bu kadar. Suallarınız olsa gruptan bunu yazsınız. Temporada hazırlaşanda sətini yaşadığınız məqamlar bildirərsiz, müraciət edərsiz. Yaxşı, növbət dərslərə görüşənə dək. Nəzərinizə satdırım ki, bizim indi dərsimiz olacaq yəni. Yenə də Azərbaycan fəlsəfəsi tarixi. 11:30-da. Oldu müəllim.